Cəlil Məmmədquluzadə, Zəlzələ. Zəlzəldən indi düz 17 il keçir və hərçənd o vaxtın əhvalatı yadımdan çıxıbdır. Ancaq həmişə zəlzələ söhbəti düşəndə bir yetim uşağın faciəsi hər bir təfsilatı ilə ayın-şayın gəlib durur gözümün qabağında. Və yazı yazdığım yerdə qələmi, yan ki çörək yediyim yerdə tikəmi gərək qoyam yerə və huş cuşumu verəm keçmiş günlərə və çox bir dəqiqələri qara xülyalara qərq olam. Zəlzəldən dağılan Badamlı qəsəbəsi idi. Doğrudur, Badamlı ilə bizim fasiləmiz uzaq idi, amma orada üz verən müsibət o dərəcə ağır idi ki, mən və bir nəfər də yoldaşım araba qoşdurdu və sarvanlar meşəsindən keçdik. Kəsə yolu ilə axşam vaxtı yetişdik Badamlıya. Orada müəllim Mirzə Əliquludan savayı bir kəsi tanımırdı və arabanın qəsəbənin içində sürüb Mirzə Əliqulunu soraqlaşdıq. Məlum oldu ki, məktəb binasının bir tərəfi zəlzəldən uçub və Mirzə Əliqulu oradan özgə yerə köçübdür. Axşam yavıqlaşırdı. Bəzi uçmuş evlərdən ağlaşma səsi gəlirdi. Bir neçə yerdə əli belli və kürəkli kişilər uçur damların daşını və torpaqlarını sökməkdə idilər. Onların bəzisi ağlaya-ağlaya daşların altında oğul uşaqlarını axtarırdı. Biz tamamən donduq və bilmədik nə eləyik. Hava qaranlıqlayırdı. Dedilər ki, müəllim Mirzəliqulu övrətini və iki uşağını götürüb Bahadır Yüzbaşının evinə köçübdür. Arabanı sürdük o tərəfə. Yüzbaşının evində nə Mirzəli qulunu tapdıq, nə Bahadır Yüzbaşının özünü. Bir iki balaca uşaq küçə qapısının ağzında durub ağlaşırdı. Arabacı küçənin ortasında atları açdı, bağladı arabanın dalına və qabaqlarına saman tökdü. Biz bilmədik nə eləyir və müəllimin harada olduğunu bir kəs bizə deyə bilmədi. Bir iki kəndli gəldi yanımıza və bizim kim olduğumuzu və hardan gəldiyimizi soruşdu. Biz də özümüzü nişan verdik. Bahadır Yüzbaşının məhəlləsində iki ev uçmuşdu. Birinin divarının kərpicləri ağlayıb tökülmüşdü biz durduğumuz yerə tərəf. Haman həyətə tərəf getdik və gördük ki, müəllim Mirzə Əliqulu da buradadır. Həyətin bir tərəfində bir dəstə övrət yığıncağı vardı. Məlum oldu ki, burada iki adam şikəst olubdur. Müəllim Mirzə Əliqulu bizə dedi ki, zəlzələnin zərəri nəhayətdir. Hax can təlafatı, hax mal zərəri. Bahadır Yüzbaşı bir iki ağsaqqal ilə birlikdə və yüzbaşının yasavulları küçələri dolaşırdılar və zərərlidələri yoxlamaqda idi. Cəmaatın əhvalı xeyli pərişandı. Küçə uzunu adamlar hey o yana qaçırdı, hey bu yana qaçırdı. Çoxlarını da ağlayan görürdük. Mirzə Əliqulu bizi apardı Bahadır Yüzbaşının evinə. Yoldaşım Teymur Mirzə və müəllim Mirzə Əliqulu bir qaranlıq çovustana daxil oldu. Zəlzələnin qorxusundan yüzbaşının otaqlarına girib çıxan yox idi və bizi də ehtiyat babətindən otağa aparmadılar. Bizim dalımızca Bahadır Yüzbaşının balaca oğlu gətirdi ortalığa bir balaca lampa qoydu. Biz oturduq yerə, tezə döşənmiş təzə qəbələrin üstünə. Lampa gətirən uşaq getdi və qayıdıb əlində bir süfrə gətirdi, açdı. Və onun dalınca da bir kəndli oğlan əlində qatıq çörək gətirib qoydu ortalığa. Uşaq da və oğlan da çəkilib ədəblə durdular kənarda. Mən nə aclığımı bilmirdim, nə susuzluğumu. Yoldaşlarımdan çörəyə əl uzadan olmadı. Bir dəfə müəllim Mirzə Əliqulu bizə təklif elədi ki, yoldan gəlmişik, bir tikə çörək götürək. Mən və Teymur Mirzə dinmədik. Bir az kəsəndən sonra qatıq gətirən oğlan bir yekə qaynar samavar gətirdi qoydu qapının yanında, quru yerə. Samavar elə şiddətlə qaynayırdı ki, güya buğ maşını kimi bu saat hərəkət edəcək. Stəkan əlbəki gələndən sonra Bahadır Yüzbaşının balaca oğlu öz əli ilə başladı bizə çay tökmək. Hərəmiz bir stəkan çay içəndən sonra bir qədər hala gəldik. Hətta yoldaşım Teymur Mirzə yazdığı əşarından bir neçəsini oxudu bizə. Mirzə Əliqulu müəllim o şeirləri çox bəyəndi və hətta bir neçəsini aldı ki, məktəbində şagirdləri öyrətsin. Teymur Mirzənin xahişinə görə Mirzə Əliqulu da öz mənzum əsərlərindən bir neçəsini oxudu və növbət mənə də gəldi və mənim hekayələrimin də bir neçəsinin adını çəkdilər. Axırda mən onların şairlik təbini təsdiq etdim. Onlar da məni hekayə yazmaqda mahir qələmə verdilər. Demək, beləliklə hər üçümüz əvəz bədəl olduq. Bir iki stəkan çaydan sonra çörəyi də əl uzatdıq. Və burada Bahadır Yüzbaşı özü də gəldi və bizə xoş gəlmişsiniz söylədi. Biz yüzbaşının iltifatlarına təşəkkür etdik, zəlzələ barəsində təəssüf bir ruzə verdik və zəlzələnin nəticəsindən əhvəl pürsan olduq və bunu əlavə etdik ki, bu bədbəxtliyin müqabilində əlimizdən gələn köməkliyi müzayiqə etməyəcəyik. Bahadır Yüzbaşı dedi ki, burada indi bizim üçün bir kömək etmək yeri qalmır.
Çünki indi cəmaat damdaşın altında qalan adamları və heyvanları söküb çıxartmağa məşğuldur. Bu da ki, əli belli və kürəkli fəhlə fəhləşidir. Mən Bahadır yüzbaşının bu sözünə cavab tapa bilmədim. Yoldaşlarım da dinmədi. Bu heyində oturduğumuz yerdə az qaldı ki, başım gicəllənsin. Bilmədim hansı tərəfdən elə bir xırıltı səsi gəldi ki, mən az qaldım bihuş olam. Yanımızdakı Bahadır yüzbaşı qaçdı çölə. Məlum oldu ki, yenə zəlzələ oldu. Və yenə damdaş uçmağa başladı. Həyətdə qışqırıq qopdu. Amma qaranlıqda bir şey görsənmirdi. Dedilər ki, Bahadır yüzbaşının ambarının divarı uçub və altında adam qaldı. Bir iki əli çıraqlığının dalıyca biz də o tərəfə getdik və gördüm ki, üç nəfər kəndli uçmuş divarın daşlarını və torpaqlarını sökürlər. Bu adamların ancaq birini tanıdım. Bu hamam bizə samavar gətirən oğlan idi ki, Bahadır yüzbaşının rəncbəridir. Adamlar çox tələsik işləməkdə idilər. Çünki Bahadır yüzbaşının çörək bişirəni Pəhrə arvad, körpə uşağı ilə həmin uçuğun altında qalmışdılar. Biz üçümüz də ortalığa yeridik və istədik daşlardan, kəsəklərdən bəqədri imkan götürüb tullayaq kənara. Çünki daha dayanmaq mümkün deyildi. Daşların altının qaranlıq deşiklərindən arvad səsi gəlirdi. Ay aman, öldüm. Boynuma alıram ki, burada mən özümü lap gücsüz və zəif gördüm. Və hər halda damdaş altında qalan insanları çöküb çıxartmaq işində özümü mat və məhəddəl hiss etdim. Belə ki, daşların birini kənara atandan sonra İkincisində dəx gücüm çatmadı. Və xalq ruhumu, xalq da bədənimi elə yorğun gördüm ki, axşamın sərinliyinə baxmayaraq tərləməyə başladım. Yoldaşım Teymur Mirzə də deyəsən mənim günüm idi. Amma müəllim Mirzə Əliqulu nisbətən bir qədər vec verdi. Çünki biz ikimiz mat-mat baxanda o hələ işləməkdə idi. Ancaq Bahadır yüzbaşı üçümüzü də bu əziyyətdən qurtardı. Və üstünüzü toz torpağa batırmayın deyə-deyə yüzbaşı bizi göndərdi Çoğustana. Və mən boynumu alıram ki, nə qəlbəm və nə zahirdə ona bu barədə etiraz etmədim. Yoldaşlarım daha belə. Bizdən sonra kəndlilər Pəhrə arvadı və uşağını xarabadan çıxartmışdılar. Ancaq bir çarə arvadın sağ qılçası dizdən yuxarı xınç-xınç olmuşdu. Aman saat qəsəbənin yerlər kimi dəllək Əbdürrəhimi çağırdılar. Arvadın qılçasını nə tövür bacarırdı, arvadların əli ilə bağladı. Çovustanda bizə yer saldılar. Qorxa-qorxa girdim yerə və pənah Allaha deyib gözlərimi yumdum. Pəhrə arvadın uşağı bütün gecəni ağladı və bütün gecə mən onun ağlamağına qulaq verdim. Əhvalım elə pozğun idi ki, yuxu zad məndən çox uzaq idi. Bir az huşlandım və gördüm ki, mən bir balaca uşağam və şəhərimizin qəbristanında ölü dəfn edək. Axundumuz Hacı Molla İsmail meyit namazı qılır. Bir qədər axundun avazına qulaq verəndən sonra yavaş-yavaş yuxudan ayılmağa başladım. Və uşağın ağlamağı ilə azan səsi eşitdi. Ağlayan uşaq aman şikəs arvadın uşağı idi. Badamlı qəsəbəsinin müəzzini də çox əzin səslə oxuyurdu. Həyyə ələl fəlah, həyyə ələ xeyrül əməl. Ancaq burada bircə şeyə təəccüb elədi. O şiddətlə ki, uşaq ağlayırdı, bir yandan bir kəsdən buna sakin edici bir cavab yox idi. Güya uşağın nə anası var, nə qeyri bir kəs. Hava başlayırdı şıqlanmağa. Durdum ayağa. Və tək bircə pilləni yendim əyətə. Uzaqda divarın dibində bir boz it yatmışdı. Uşaq hey ağlamaq deyildi. O tərəfə üz qoydum yavaş-yavaş getməyə. Küçədə bir iki kişi səsi gəlirdi. Yavıqlaşdım və bildim ki, ağlayan uşaq həyətin sağ tərəfində bir daxmadadır. Bir az da yavıq gəldim və elə bir hal gözümə sataşdı ki, burada dik atıldım. Bir övrət xeylağı başı açıq və vülnak oradan qaçdı həyətə. Bu övrətin ağzından mən ancaq bunu eşitdim. Vay, yazıq uşaq. Özümü saxlaşdırmadım və başımı uzatdım damxananın içinə və burada bir belə dəhşətli və nifrətli şey gördüm. Bir balaca uşaq bir övrətin döşlərini ağlaya-ağlaya söküşdürür. Övrət də gözlərini göyə tərəf dikib baxmaqdadır. Haman dəqiqə duydum ki, övrət cansızdır. Orada da qayıtdım Çoğustana. Ancaq elə sürətlə qayıtdım ki, Bilsə idim baxan yoxdur, uşaq kimi qaçardı. O vaxtdan 17 il keçir və həmişə gecə vaxtı bir uşaq ağlamağını eşidəndə badamlı zəlzələsi yadıma düşür və həmişə bir yanda zəlzələ söhbəti qulağıma çatanda. Öz-özümə deyirəm, ax yazıq uşaqlar. Son